Xocavəndin Tuğ kəndi, Hadrut qəsəbəsi, Şuşanın Daşaltı kəndində turizm infrastrukturunun yaradılması üçün inkişaf konsepsiyaları üzrə layihələndirmə işləri aparılır. Bu barədə Ağdamda işğaldan azad olunmuş ərazilərdə turizmin bərpası və inkişafı elmi praktiki konfransda məlumat verilib. Bildirilib ki, böyük qayıdışa dair birinci dövlət proqramına əsasən geniş miqyaslı bərpa və quruculuq işləri aparılır. Qeyd edilib ki, Qarabağda turizmin müxtəlif növlərinin inkişafı üçün geniş turizm potensialı mövcuddur. Tədbirdə işğaldan azad edilən ərazilərin investisiya mühitinin turizm aspektləri, mövcud çağırışlar və imkanlar adlı paneldə bölgənin investisiya ehtiyacları, sərmayə mühiti, o cümlədən investorların ərazilərə cəlb edilməsi prosesi müzakirə edilib.